Salyan rayonunun bəzi kəndlərində yaşayan sakinlər oğrulara görə təşviş içindədirlər. Belə ki, avqust ayı ərzində rayonun Yenikənd, Qardılı və Həsənli kəndlərində maskalı şəxslər gecə və gündüz saatlarında evləri qarət edirlər. Vətəndaşlar bildiriblər ki, gün ərzində 4-5 adamın evini soyurlar. Gecələr evləri daşıyırlar ki, kimsə çıxmadıqda basqın etsinlər. Hətta bir neçə kənd sakini oğruları tutmağa cəhd edərkən xəsarət alıb. Qeyd edilən hadisələrlə bağlı Salyan rayon polis şöbəsində cinayət işi açılıb. Hadisəni törədən şəxs və ya şəxslərin müəyyən edilərək saxlanılması istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.